Şagirdler, bu videoda biz 21 aprel 2019 yıl tarixində keçirilmiş buraxılış imtahan suallarının izahına baxacağıq. İzahlara verməmişdən öncə qeyd edək ki, dərslərimizə qoşulmaq üçün qeyd etdiyimiz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Başlayaq suallara. Deməli, bu sualda biz loqaritma funksiyasının xassələrindən istifadə edərək yazacağıq. Biz bunu yaza bilərik ki, 5-in üstü loqaritma 7 əsasdan 5 üstü 1 şəklində və 2-ni mən qüvvət şəklində göstərəcəm ötürücədə. Bu da bərabərdir. Burada 7 ilə 5 yerini dəyişə bilər xassəmizə əsasən. Yəni loqaritma 5 üstü, yəni loqaritma deməli 5 ilə 7 artıq yerini dəyişdi. Üstü 2. Bu da bərabərdir. Burada 5'lər getsə bərabər olacaq 7'nin kvadratına. Bu da bərabərdir 49. Doğru cavab kimi bizə verəcək Y variantı. Keçək ikinci suala. Törəmə ilə bağlı sualdır. Deməli artıq buraxılış imtahanı törəmə düşmür, sadəcə o vaxtlar düşür deyə təbii ki, sualı burada izah edəcək. Deməli, f-in törəməsi bərabərdir. F törəmə x bərabərdir. Deməli, 5 y üstü x çıxılsın 2. Bu sabit bir funksiyadır. Təbii ki, bunun törəməsi elə özün verəcək. 5 y üstü x çıxılsın 2. Üzərinə gəlinsin. Bunun törəməsi bizə verəcək. 3 keçəcək əvvələ. 3 vurulsun. X üstü 3 çıxılsın 1. Bu da bərabərdir. Bir yazı sadələşdirsək. 5 y üstü x çıxılsın 2. Üzərinə gəlinsin. 3x üstü 2. Bərabərdir. Bizdə 2, yəni törəmə yerində x-in yerinə 2 qoyub hesablayacaq. Bu da bərabərdir. 5 y üstü 2 çıxılsın 2. Üzərinə gəlinsin. 3 vurulsun 2'nin kvadratı. Y üstü 2 çıxılsın 2. Bu 0 verəcək. Y üstü 0 1 deməkdir. 5'i 1'e vuranda 5 üstə gəlinsin 12. Bu da bərabərdir. 17 verilmiş olacaq. Doğru cavabımız B variantında verildi. Daha sonra baxaq 3-cü suala. Deyir ki 6-8 vektorun modulunu tapın. Vektorun modulu nə idi? Deməli, bərabərdir. Kök altında bunların qiymətləri. Yəni 6'nın kvadratı üzərinə gəlinsin 8'in kvadratı. Bu da bərabərdir. Kök altında 100 edir. Kök altında 100 edəcək. 100'dən də nə çıxar? 100'dən də 10 çıxmış olar. Doğru cavab D variantı verilir. Sonra 4-cü sual. Düzbucaqlı üçbucağın hipotenuzuna şəkilləşmiş median 6,5 cm olarsa katetlərdən biri 12 cm, onun sahəsini tapın. Deməli düzbucaqlı üçbucaq deyibsə, biz artıq bir dənə düzbucaqlı üçbucaq çəksək. Bir dənə düzbucaqlı üçbucaq düşünək bunu. Deməli, burada bizə deyir ki, katetlərdən biri 12'dir. Bura 12'dir. O zaman düzbucaqlı üçbucaqda hipotenuza çəkilmiş median onu yarıya bölür. Yəni 6,5 burada və böldüyü hissələrdən bərabər olur. Yəni bura 6,5'dirsə, o zaman burada 6,5'dir. Burada 6,5'dir. O zaman bura ümumi nədir? Yəni hipotenuz 13 çıxmış olur. O zaman bura 13'dürsə, 13, 12 Pifagora cəbrini taparam 5. Bura 5'dir. Bizdən sonra ki, onun sahəsini tap. S bərabərdir. 2'də 1 A, B. Üstünə əsasən A ilə B burada katetlərdir. Yəni 2'də 1 vurulsun 12. Bu da vurulsun 5. Bu da bərabərdir. 2 ilə 12 qısa gedər 6. Bu da bərabərdir 30. Doğru cavabımız olar A variantı. Daha sonra 5-ci suala baxaq. Deyir ki, cədvəldəki ədədlərdə neçə faizi mürəkkəb ədədlərdir? Deməli, mürəkkəb ədədlərimiz burada 49, 9, 21, daha sonra 51, 87, 39, daha sonra 57 də mürəkkəbdir. 6, 200 və 119. Bunlar mürəkkəb ədədlərimizdir. Neçə ədəd verilmişdir? 1, 2, 3, 4, 5, 6. Ümumi 12'dən ədəd verilmişdir. Və bu 12'dən ədədin deməli neçə dənəsi? 9 dənəsi mürəkkəbdir. Yəni 12'də 9 faiz nə dediyinə görə 100'ə vuracam. Bu da bərabərdir. 4'də 3 bu deməkdir. 4'də 3'ü də 100'ə vuranda 75 faiz etmiş olar. Doğru cavab C variantı. 6-cı suala baxaq. Deməli, trigonometrik tənliklərlə bağlı bir sualdır. Deməli, bu sualı biz həll etmək üçün nə eləyə bilərik? Deməli, kosinus x-ə bir dənə t desəm ki, kosinus x bir t-dirsə, aparıb tənlikdə yerinə qoysam, olacaq nə? 2, t-nin kvadratı üzərinə gəlinsin, t çıxılsın 3 bərabərdir 0.
Aha. Buradan diskriminantı tapsaq, D bərabərdir. Diskriminant neydi? B kvadrat çıxılsın 4AC idi. Yəni 1, çünki T'nin qarşısında 1 var. B'nin yerində 1 durur. 1 çıxılsın 4 vurulsun 2 və bu da vurulsun -3. Bu da bərabərdir. 1 çıxılsın -24 da bizə 25 vermiş olacaq. Deməli T1 bərabərdir. T1 bərabərdir. -1 plus minus D idi. Yəni üstə gəlinsin 5 bölünsün 2 vurulsun. Yəni 2 vurulsun 2. 2 vurulsun 2. Bu da bərabərdir bizə verər -1,5. Daha doğrusu 1 vermişlər yox. Deməli T2 də bərabərdir. T2 də bərabərdir. -1 çıxılsın 5 bölünsün 2 vurulsun 2. Bu bizə verəcək -1,5. Çünki yuxarı -6 eləyir, aşağı 4. Bu da verəcək -1,5. Aha. Biz bilirik ki, artıq kosinus x-ə bir t demişdik. Kosinus x -1,5 qiymətini almadığına görə buna baxmayacaq. Biz 1-i götürəcəyik. Yəni kosinus x bərabərdir 1-ə. Bu tənliyi həll edəcəyik. Kosinus x-də 1 hansı qiymət alırdı? X bərabərdir. Deməli 2pi k-da. K da burada tam ədədlərə daxildir. Bu formada olacaq. Və yaxud da ki, n-lə də verilə bilər. D variantı. Sonra 7-ci suala baxaq. 7-ci suala baxaq. Deməli 7-ci sualda bizə verilib ki, uzunluğu 15 sm olan və müstəvini kəsən parçanın ucları müstəvidən 3 sm və 6 sm məsafədə olarsa, onun müstəvi üzərindəki proyeksiyasını tapın. Aha, deməli bu nə deməkdir? Deməli müstəvi üzərində tək bir dənə müstəvimiz var. Bu müstəvini kəsən parçanın ucları. Aha, deməli ki, bir müstəvini bir parça kəsir. Deyək ki, gəlir bu istiqamətdə kəsdi. Və bunu kəsən parçanın ucları müstəvidən 3 və 6 sm məsafədə. Yəni deyək ki, buradan 3 sm, buradan 3 sm, buradan da 6 sm məsafədədir. Aha, bizdən soruşur ki, olarsa onun müstəvi üzərindəki proyeksiyasını tapın. Yəni bizdən bax bu hissəni soruşur. Bizdən bu hissəni soruşur. Fərqli rənglə göstərdim. Bizdən baxın bu rəngli, yəni göy rəngli olan hissəni soruşur. Bax bunu soruşur. Aha, proyeksiyanı bizdən soruşur. Okay. İndi biz nə edə bilərik burada? Nə edə bilərik? Aha, bilirik ki, əgər bura 6-dırsa, o zaman bu istiqamətdə 6-dır. Bu aydın bir məsələdir. Burada 6-dır. O zaman bura ümumi nə olur? Bura olur 9. Düzdürmü? Və bizə deyir ki, uzunluğu 15 sm olan proyeksiya idi. Belə bir müstəvi idi. Bura 15 sm olan bir parçaydı. 15 sm olan bir parçaydı. O zaman bura 15, bura 9. Pifaqora görə mən bura nə tapıram? Pifaqora görə mən buranı 12 tapmış olacam. Və bu da deməli həmin bu hissəyə, yəni bura paralel olduğuna görə burada olacaq 12. Bizdən də bunu soruşurdu. Doğru cavabımız olacaq nə? 12 B variantı. 88-ci suala. 8-ci suala deyir ki, fx bərabərdir x kub üzərinə gəlinsin, kökdə x üstə gəlinsin 4, çıxılsın 2, x çıxılsın 2 funksiyası təyin oblastını tapın. Aha, deməli biz burada nə edə bilərik? Birinci bilirik ki, kök altı ifadə hər zaman nə olmalıdır? Müsbət olmalıdır. Yəni x üzərinə gəlinsin 4, 0-dan böyük bərabər olmalıdır. O zaman x də nədən böyükdür? X də -4-dən böyükdür. Bunu yadda saxlayırıq. Keçirəm aşağı. Bilirəm ki, aşağıda müsbət 0 ola bilməz. Yəni x çıxılsın 2, 0-dan fərqli olmalıdır. O zaman x də fərqlidir nədən? X də fərqlidir 2-dən. Aha, deməli x 2-dən fərqlidir və -4-dən böyükdür. Belə bir variant axtaracağam. Bu da baxın bizə verilib C variantında. Baxın. Deməli, -4-dən 2-yə kimi, 2-dən də müsbət sonsuzluq 2-ni alınır. C variantı. Və yaxud da ki, bunu belə də yaza bilərdiniz. Baxın, bu formada çəkəcəydiniz. Görsədək, hər ehtimala qarşı. Baxın, əgər x nədir? X -4-dən böyükdürsə, deməli, x -4-dən böyükdürsə, -4-ü artıq alır. Bura -4 qeyd elədiniz. Düzdürmü? -4-dən böyükdür və 2-ni almır. 2-ni də almır. 2-ni almırsa, artıq 2-dən həm bu istiqamətə, həm də bu istiqamət. İkisinə də düşən istiqamət hara oldu? Baxın, bu istiqamət oldu. Yəni, -4-dən -4-ü alır. -4-dən
2'yə, bu da birləşir 2-dən müsbət sonsuzluğa. C variantı. Keçək 9-cu suala. 9-cu suala bizə deyir ki, deməli 2-nin kubu vurulsun, 2 üstü 3x üstə gəlsin 5 bərabər 4 üstü tənliğini həll edin. Sadə bir tənlikdir. Əsaslar eynidirsə biz artıq qüvvətləri toplaya bilərik. Yəni 2 üstü 3 üzərinə gəlinsin 3x üzərinə gəlinsin 5 bərabərdir. 4'ü yaza bilərəm 2'nin kvadratı. Bu da eləyəcək 2 üstü 20. Yəni qüvvətlər bir-birinə nədir? Bərabərdir. Deməli bu eləyəcək bizə 8 üzərinə gəlinsin 3x bərabərdir 20'yə. Buradan 3x bərabərdir 12. X də bərabərdir 12'ni 3'ə bölsək 4'ə. Biz x tapdıq 4. Bu da D variantını vermiş oldu. Keçək 10-cu suala. Deməli kompleks ədədlərlə bağlı bir sualdır. Deyək ki, ifadəsini sadələşdirin. Aha. Biz bilirik ki, i'nin qiyməti bura i'dir. I kubunun qiyməti nədir? I kubunun qiyməti, baxın, bura i'dir. Üzərinə gəlsin. I kubunun qiyməti mənfi i'dir. Mənfi i'dir. Bəs i kvadratın qiyməti nədir? I kvadratın qiyməti mənfi 1'dir. Mənfi 1'dir. Bir üzərinə gəlsin 1. Baxın, bu mənfi i ilə bu i'dir. Mənfi i ilə bu müsbət i gedəcək. Mənfi 1-dən də müsbət 1 gedəcək. Cavabda qalacaq 0 Y variantı. Daha sonra 11-ci suala baxaq. Deyir ki, mənfi 3 tam %56 hansı iki tam ədəd arasında yerləşir? Bu bizə veriləcək B variantı. Mənfi 3 ilə mənfi 4 arasında yerləşən bir ədəddir. Baxaq 12-ci suala. Deyir ki, x üstü 4 çıxılsın 15 bərabərdir 11 tənliyini həll edin. Buradan yazsaq x üstü 4 nəyə bərabərdir? 5 sağ tərəfə atsaq olacaq 16'ya. Yəni hansı ədədlərin üstü 4 16 verər? x1 bərabərdir 2, x2 bərabərdir mənfi 2. Çünki mənfi 2'nin qüvvəti 4'dür. Bizə deyir ki, kiçik kökünü tapın. Kiçik kökün mənfi 2 A variantı verilmiş olacaq. 13-cü suala baxaq. X çıxılsın 2y bərabərdir mənfi 1. Olarsa xy hasilini tapın. Biz burada nə tər əldə edə bilərik bu sualı? Nə tər əldə edə bilərik? Aha. Deməli. Mən burada deməli. Baxın. Biz burada mənfi xy-ni yaza bilərik. Mənfi xy. Köklərimizin deməli hasili bizə nə verir? Köklərin hasili 4, cəmi isə mənfi 1. Demək köklərin hasili 4. Cəmi isə mənfi 1 verən. Daha doğrusu elə yox. Elə getməyəcək. Biz burada burada deməli bunu silək. Biz burada xy yaza bilərikmi? 4xy daha doğrusu 31 də bu tərəfdə var. 31 də bu tərəfdə varsa, çünki 31 heç görünmürdü, mən indi gördüm. Deməli biz burada o zaman belə yaza bilərik. Baxın, x kvadratı düzdürmü? Çıxılsın. Mənfi xy isə yazıram. 4 xy üzərinə gəlinsin 3xy üzərinə gəlinsin 4y'in kvadratı bərabərdir 31. Bu şəkildə yazdım. Deməli, buradan x kvadratı çıxılsın 4xy üzərinə gəlinsin 4y'in kvadratı üzərinə gəlinsin 3xy və bu da bərabərdir 31. Bəs bu hissə bizə nə verir? Bu hissə bizə x çıxılsın 2y'in mötərizə kvadratını vermirmi? Müxtəsərə görə. Və üzərinə gəlinsin də 3xy bərabərdir 31. Artıq bizə bunu şərtdə verir. 1'in kvadratı 1 eləyəcək, üzərinə gəlinsin. 3xy bərabərdir 31. Onda mən 3xy nə tapacam? 3xy bərabərdir. 1'i sağ tərəfə atsam 30'a bərabərdir. O zaman xy bərabərdir. 30'u da 3'ə bölsəm 10 almış olacam. Məndən də bunu soruşurdu. Doğru cavab bizə verəcək C variantı. Qədər sadə. 14-cü sual. Artıq açıq sualları keçdik. 14-cü sualda bizə deyir ki, bərabərsizliyin neçə natural həlli var? Bir dənə 4'ü sağ tərəfə atsaq işimiz bitdi. X 4, 13'dən 4 çıxsaq alacaq 9. Neçə natural həlli var? 1-dən 9'a kimi 9 daxildirsə, deməli 9 dənə natural həlli var. Keçək 15-ci suala. Deyir ki, A1 bərabərdir 6 və D bərabərdir 4 olan ədədi silsilədə S10'u tapın. S10 nəyə bərabər idi? Qeyd eləyək. S10 bərabər idi. A1 üzərinə gəlinsin A10 bölünsün 2 vurulsun 10. Buna bərabər idi. Bu vurmadı.
Belə yazaq vurmanı. Bir bunu sileyim. Vurmanı belə yazaq ki. Aha, bu vurulsun 6 sağladı. Bəs yaxşı. A10 nəyə bərabərdir? Gəlin A10 da sadələşdirək. A10 bərabər deyilmi? A1 üzərinə gəlinsin 9 dənə deyə. Düzdürmü? Gətirib yerini yazsaq, o zaman burada olacaq nə? S10 bərabərdir. Yazaq biraz. Ya buradan yazsaq, bu da bərabərdir. Gətirib A10'un yerinə A1 sayısını 9 deyə yazsaq, alacaq nə? 2 dənə A1 olacaq. Yəni 2 A1 üzərinə gəlinsin 9D bölünsün 2 vurulsun 10. Bu da bərabərdir. Bu da bərabərdir. Artıq A1'in qiyməti bizə verilib. 2 vurulsun 6 üzərinə gəlinsin 9 vurulsun 4 bölünsün 2 vurulsun 10. 2 ilə də 10 gedəcək. Bura 5. Bu da bərabərdir. Bərabərdir. Deməli 2 dəfə 6 48 üstə gəlsək 2 dəfə 6 48 deyim. 2 dəfə 6 12 deyim yazım. 12 üzərinə gəlsin 9 dəfə 4 6. Bu da vurulsun 5. Bu da bərabərdir. Deməli 12 36-nın cəmi 48. 48-də 5'ə vursaq 240 verilmiş olacaq. Doğru cavabımız oldu 240. Keçək 16-cı suala. Deməli B bərabər 93 olarsa bu ifadəsinin qiymətini tapın. Aha. Demək ki, burada yerinə qoysaq təbii ki bu vaxt çox gedər. Əlbəttə ki biz bunu sadələşdirməliyik. Sadələşdirib ondan sonra yerinə qoymalıyıq. Baxın, bir üstə gəlinsin B-ni olduğu kimi saxlayıram. Bu ikisindən B kvadratını çıxardıram ötərizə xaricinə. Nə qalır? B üstə gəlinsin 1 qaldı. Bölünsün B kvadratı üzərinə gəlinsin 1. Bu da bərabərdir. Surətdə ikisində də ortaqlar nədir? B üstə gəlinsin 1'dir. B üstə gəlinsin 1 vurulsun B kvadratı üzərinə gəlinsin 1. Məxrəcdə də B kvadratı üzərinə gəlinsin 1 var. B kvadratı üstə gəlinsin 1'lər getdi. Qaldı nə? B üzərinə gəlinsin 1 bərabərdir. B'nin qiyməti neçə idi? 93. 93 üzərinə gəlinsin 1. Bu da bərabərdir 94'ə. Doğru cavabımız oldu 94. Keçək 17-ci suala. Deməli, deyir, A-nın hansı ən kiçik müsbət tam qiymətində ifadəsinin mənası var? Aha. Deməli, bu mənfi 2 verib. Ümid edirəm ki, sual bu formadaydı. Çünki bunlar imtahandan sonra yığılan suallardır. Təbii ki, sırf qəbul sualları, yəni buraxılış sualları. Deməli, mən bunu belə yaza bilərəm. Yaza bilərəmmi? 1 bölünsün. Bunu çalışıb səhvlə yazaq ki, aha, biz yaza bilərikmi? Çünki mənfi 2 var. 1 bölünsün. Deməli, A kvadratı çıxılsın 7A üzərinə gəlinsin 10 üstü 2. Bu şəkildə yaza bilərəm. Bəs bu nəyə bərabərdir? Gəlin buradan vuruqlara ayıraq. 1 bölünsün. Deməli, tənlimizin köklərinin hasili bizə 10 verməlidir. Cəmi isə mənfi 7 verməlidir. Bu da hansıdır? Mənfi 2, mənfi 5. O zaman belə yaza bilərəm. A çıxılsın 2 vurulsun, A çıxılsın 5 şəkli yaza bilərəm. Düzdürmü? Aha, bir də bunun üstünə üstü kvadrat var. Təbii ki, burada deyir ki, ən kiçik müsbət tam qiymətində ifadəsi həlli var. Artıq burada A çıxılsın 2, A çıxılsın 5 məxrəcdə olduğuna görə o zaman mən yazacağım ki, A çıxılsın 2 fərqli olmalıdır 0-dan. Yəni A fərqli olmalıdır nədən? Fərqli olmalıdır 2-dən. Və bir də A çıxılsın 5 fərqli olmalıdır 0-dan. A da fərqli olmalıdır nədən? 5-dən. Bizdən ən kiçisini soruşurdu. Ən kiçisi də 2'dir. Aha, amma deyir ki, ən kiçik müsbət tam qiymətində. Daha doğrusu A fərqlidir. Burada 2 düzdürmü? Hə, A fərqlidir müsbət tam qiymətində. Hə. Deməli A 2-dən fərqlidirsə, A 2-dən fərqlidirsə, baxın uşaqlar, deməli A 2-dən fərqlidirsə, deməli və bir də A 5-dən fərqlidir, düzdürmü? Və yerdə qalan bütün müsbət qiymətləri ala bilər. Bizdən də ən kiçiyini soruşursa, o zaman bu 1'i alır da, 2-dən fərqlidir. Deməli ən kiçik olacaq nə? 1. Doğru cavabımız oldu 1. Diqqətli olmaq lazımdır, çünki burada mən elə A-nın formu 2 verir. Sonra 18-ci suala baxaq. Deyir ki, üçbucağın daxili bucaqlarının ikisi 40 və 60 olarsa, onun üçüncü daxili bucağını tapın. Bilir ki, üçbucağın daxili bucaqlarının cəmi nədir? 180 dərəcə. Yazacaqsınız alfa üzərinə gəlinsin 40, üzərinə gəlinsin 60 bərabərdir 180. Buradan da alfanı tapsaydıq, 180-dən mən 40-ın 60-ın cəmini çıxsaydım, alardım 80. Doğru cavabımız oldu 80. Asan bir sual. 19-cu suala baxaq. Deyir ki, perimetri 42 cm olan paralleloqramın diagonalları ilə
4 üçbucağa bölünmüşdür. İki qonşu üçbucağın perimetrləri fərqi 5 sm. Paralelogramın böyük tərəfini tapın. Birinci gəlin biz paralelogram çəkək. Deyək paralelogramımız olsun bu. Deməli, bura oldu A, deyək qeyd edək. A olsun, bura bir B olsun, bura C olsun, bura bir D olsun, özümüzdən adlandıraq. Bizə bu diagonalları verib, bunun diagonalı bu olsun. Biraz tam da yerinə çəkək ki, aha belə və bir də bu diagonal olsun. Bu da səviyyəsi düşdü. Bunu biraz yoxladı. Deməli, biz nə eləyək? Burada gəlin adlandıraq. Deyək ki, bura x-dir. Bura x o zaman burada x olacaq. Bura y-dirsə o zaman burada y olacaq. Aydın bir məsələdir. Bizə deyir ki, paralelogramın ümumi perimetri nədir? 42-dir. Bilik paralelogram perimetri nəyə bərabərdir? Bunun tərəflərinə A desəm, bura A-dırsa o zaman burada A olacaq. Burada B-dirsə o zaman burada B olmuş olacaq. Perimetri bərabərdir. 2 vurulsun A üstə gəlinsin B. Bu nəyə bərabərdir? Bu bərabərdir 42-yə. Biraz da sadələşdirsək, burada A ilə B-nin cəmi nəyə bərabərdir? 42-ni 2-yə bölsə 21-ə bərabərdir. Yəni eni ilə uzunluğun cəmi 21-dir. İndi biz buradan nə edə bilərik? Bizə deyir ki, deməli 4 üçbucağa bölünmüşdür. 2 qonşu üçbucağın perimetrləri fərqi 5 sm-dir. 2 qonşu üçbucağın. İxtiyarı bir dənəsini götürək, fərqi yoxdur, hansı götürürük? Məsələn, burada bir O nöqtəsi desək, mən DOC-ni götürsəm, bunun perimetri nəyə bərabərdir? Bunun perimetri A üzərinə gəlinsin X, üzərinə gəlinsin Y-yə bərabərdir. Düzdürmü? Deyir ki, bunların bununla digərinin fərqi, yəni bu çıxılsın, digəri, yəni BOC, bunun da perimetri nə olacaq? B üzərinə gəlinsin X, üzərinə gəlinsin Y. Bu fərq nəyə bərabər? Bu fərq 5-ə bərabərdir. Təbii ki, buradan açsaq, olacaq A üzərinə gəlinsin X, üzərinə gəlinsin Y, çıxılsın B, çıxılsın X, çıxılsın Y bərabərdir 5-ə. Y ilə X getdi, qaldı nə? A çıxılsın B bərabərdir 5-ə. Düzümü 5-dir. Mən A ilə B-nin cəmini tapmışdım. A ilə B-nin cəmində 21 tapmışdım. Gətirib altına yazsam A çıxılsın 5, daha doğrusu A çıxılsın B bərabərdir 5-ə. Buradan da sistemə alsa, tərəf-tərəfə toplasam, alaram ki, 2A bərabərdir 26-ya. 2A 26-dırsa o zaman A neçədir? A 13-dür. A 13-dürsə, gətirib burada yerinə yazsam, B-ni alacam neçə? B-ni alacam 8. Deməli, B-nin də qiyməti 8-dir. Deməli, onun böyük tərəfini deyir. Onun böyük tərəfi nə oldu? 13. Cavabımız olacaq 13. Maraqlı bir sual idi. Sonra, baxaq 20-ci suala. 20-ci sualda bizə deyir ki, silindrin oturacağının radiusu 5 cm, hündürlüyü isə 7 cm olarsa, yan səthinin sahəsini tapın. Deməli, esyan nəyə bərabər idi? Gəlin onu qeyd edək. Esyan bərabər idi 2 pi r vurulsun hündürlük h-a bərabərdir. Bir dənə də silindr çəksək, şəklimizi çəkməyə çalışaq. Deməli, silindr olsun bu. Nəsə, şəkillərlə aram heç də yaxşı deyil burada çəkməkdə. Şəklimiz olsun bu. Bir silindr oxşadaq. Sadəcə göstərmək üçün də, yəni. Çəkə bilsək onu da. Nəsə, belə bir şey. Bir silindr çəkək, oxşadaq. Əsas odur ki, mahiyyətən başa düşəsiniz. Deməli, bizə deyir ki, yan onun radiusu 5 cm-dir. Radius 5 cm-dirsə, o zaman mən bura 5 qeyd edəcəm və hündürlük 7-dir. Hündürlük də buradır. Bu formada bir şey. Bir şəkildə çəkməsə də lazım deyildi, amma yenə də göstərək dedim. Deməli, 2 vurulsun pi, pimiz 3-dür, vurulsun, r-imiz neçədir? R-imiz 5-dir. Bu da vurulsun, bu da vurulsun. H-ımız neçədir? H-ımız 7-dir. Bu da bərabərdir. 2 dəfə 3, 6, 6-nı 5-ə vurduq, 30, 30-da 7-yə vurduq, 210. Doğru cavabımız oldu, 210. Sonra keçək burada 21-ci suala. Deməli, 21-ci sualda görə bizə nə soruşur? Bizə deyir ki, ena bərabərdir 12B olarsa, bizdən bunların birləşməsini soruşur. Deməli, gəlin Euler Venn diaqramı çəkək. Bura A-dır, bura B-dir. Bizdən bunların kəsişməsi 5-dir. Bura 5-dirsə, o zaman sırf A-nın özünə qaldı. Çünki A hamısı 12 idi. Bura 5-dirsə, o zaman bura qaldı 7. Bəs B-yə nə qədər qaldı? B-yə də 5-dirsə, bura qaldı 10. Və bizdən bunların birləşməsini soruşursa, hamısını cəmləyirsən. 7 üzərinə gəlinsin 5, üzərinə gəlinsin 10.
Bu da bərabərdir 22. Doğru cavabımız olacaq 22. Keçək 22-ci suala. Kubun 3 üzü qırmızı, qalan üzləri yaşıl rəngdədir. Yaşıl üzlərin sahəsi 48 sm kvadrat olarsa kubun həcmini tapın. Aha, bilir ki kubun neçə üzü var? Kubun 6 dənə üzü var. Düzdürmü? Deyir ki 6 dənə üzündən onun 3 üzü qırmızı, qalan üzlər. Qalan üzləri də artıq bilməliyik ki kubun 6 üzü var. 3'ü qırmızı, 3'ü də yaşıldır. Yaşıl rəngdədir. Aha. Və yaşıl üzlərin sahəsi 48 sm. Deməli kubun hər üzü nədir? Hər üzünün sahəsi a kvadratıdır. Düzdürmü? Sahəsi. Və 3 dənə qaldığına görə yaşıl üzlərin sahəsi deyir 3'ə vuracağım. Yəni 3 a kvadrat nəyə bərabərdir? 48'ə bərabərdir. Buradan a kvadratı bərabərdir 16'ya. Mən a-nı tapdım neçə? A-nı tapdım 4. Deməli tərəfimiz 4 imiş. Bizdən onun həcmini soruşur. B bərabərdir a kubu. Bu da bərabərdir 4'ün kubu verəcək mənə nə? 64. Doğru cavabımız oldu 64. Keçək 23-cü suala. Fx bərabərdir 5x üstə gəlsin 7 və gx bərabərdir 6 sinus x olarsa bunu tapın. Aha, bir mürəkkəb funksiyadır. Deməli birinci gəlin biz nə hesablayaq? Birinci gəlin biz g pi bölünsün 6'nı hesablayaq. Bu bərabər nəyə? 6 vurulsun sinus pi bölünsün 6. Yaxşı, bu nəyə bərabərdir? Sinus deməli, bu da bərabərdir 6 sinus pi bölünsün 6 30 dərəcə deməkdir. Pi bölünsün 36. Yəni 30 dərəcə. Bu da bərabərdir 6 vurulsun sinus 30 neçə alır? 2'də 1 alır. Bu da bərabərdir 2 ilə də bu gedəcək. Burada qalacaq 3 bərabərdir 3'ə. Deməli bunun qiyməti oldu 3. Gətirib yerinə qoysaq bizdən nəyi soruşur? İndi artıq biz g pi bölünsün 6'nın yerinə 3 qoyacaq. Yəni f3 tapacaq. f3 bərabərdir. Bunu da gətirib burada yerinə yazsaq bərabərdir 5 vurulsun 3 üzərinə gəlinsin 7. Üzərinə gəlinsin 7. Bu da bərabərdir 15 üzərinə gəlinsin 7 bərabərdir 22. Doğru cavabımız olacaq 22. Sonra 24-cü suala baxaq. Deyir ki, məktəb olimpiyadasının şagirdlərdən təsadüfi seçilmiş şagirdin 12-13 yaşlılarda oğlan və ya 16-17 yaşlarda qız olması hadisəsinin ehtimalını tapın. Deməli, bizdən nə soruşur? 12, 13 və 16, 17. Ümumi olaraq gəlin biz cəmləyək. Cəmliyə görə nə qədər tələbəmiz var? Daha şagirdimiz var. 2 burada 10, 12, 5, 17, 8, 4, 12 və 7. Deməli, cəmləsi bu bizə verəcək 36. Deməli, cəmi 36 dənə şagirdimiz var. 36 dənə şagirdimiz var. Aha, deməli, ümumi nə qədər oldu? 36. Deyir ki, bunlardan 12-13 yaşlarda oğlan. 12-13 yaşlı oğlanlarda burada 2 dənə var. Yəni 36-dan 2 dənədir. Və ya, yəni üzərinə gəlinsin və ya olanı toplayırıq. Üzərinə gəlinsin 36-da nə? Deməli, 16-17 yaşlarda qız olması. 16-17 yaşlarda qız olması. Bu da 7'dir. Bu da 7. Bu da bərabərdir. Toplayacaq. Eləcək 36-da 9. 36-da 9 nə deməkdir? 4'də 1 deməkdir. Bunu da 1'də 4'ə bölsək, eləcək nə? 0,25. Doğru cavabımız oldu. 0,25 formada. Keçək sonuncu sualımıza, 25-ci suala. Deyir ki, A1 bərabərdir 4, B1 bərabərdir 5 olarsa, tənliyi yazın, onların mərkəzlər arasındakı məsafəni tapın. Deməli, birinci çevrəni gəlin tənliyi yazaq. Deməli, x çıxılsın A üstü kvadrat üzərinə gəlinsin, y çıxılsın B üstü kvadrat bərabər nəyə? Radiusun kvadratına bərabər. Gətirib birinci üçün yerinə yazsaq, birinci nədir? Birincimiz budur. Gətirib yerinə yazsaq, x çıxılsın 4'ün kvadratı üzərinə gəlinsin, y çıxılsın 5'in kvadratı. Bu da bərabərdir 36'ya. Yəni 6'ın kvadratı 36'dır. Bu formada. Bəs yaxşı, biz ikincisini yazsaq. Deməli, x çıxılsın 7'nin kvadratı üzərinə gəlinsin, y çıxılsın 9'un kvadratı. Bu da bərabərdir 100'ə. Bizə soruşur ki, onların mərkəzlər arasındakı məsafəni tap. Bunların mərkəzlər arasındakı məsafə, birincinin mərkəzi nədir? Bunlar. 4, 5. Deməli, birincinin mərkəzi oldu 4, 5. Bəs ikinci mərkəzi nədir? 7 və 9. Burada oldu 7 və 9. Deməli, mərkəzlər arasındakı məsafə deyərsə, o məsafəmizə də bir n desək, n bərabər olsun nəyə? Deməli, kök altında x2 çıxılsın x1'in mütərizə kvadratı
üzerine gəlinsin y2 çıxılsın y1'in mütərizə kvadratı. İndi burada baxın x1 buradır, y1 buradır və x2 buradır, y2 isə buradır. Yəni x1'in qiyməti 4 və y1'in qiyməti 5. Daha sonra x2'nin qiyməti 7, y2'nin də qiyməti 9'dur. Apar bu yerinə hesabla. Bu da bərabərdir. Bu da bərabərdir. Kök altında deməli 4 daha doğrusu 7 çıxılsın 4'ün kvadratı üzərinə gəlinsin 9 çıxılsın 5'in kvadratı. Bu da bərabərdir nəyə? Bu da bərabərdir. Kök altında deməli 9 üzərinə gəlinsin. Bu da 16 eləyəcək. Kök altında 25 eləyir. Bundan da çıxır 5. Deməli bunlar arası məsafə nəyə bərabərdir? 5'ə bərabərdir. Bununla da qurtardıq.